Sizi Ağdam'dan salamlayırıq. Bəli, bugün Gəncə Regional Qadın Mərkəzi, Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyi müharibədən zərər görmüş qadınlara sosial-psixoloji yardımın göstərilməsi layihəsini həyata keçirir ki, həmin layihənin tərkib hissəsi olaraq bugün Gəncədən olan şəhid ailələrinin 60 nəfərdən ibarət üzvü Ağdam rayonuna səfər ediblər. Onlar öz doğmalarının canı və qanı bahasına azad edilmiş bu torpaqlarda erməni vandallarının törətdikləri vəhşiliklərlə tanış olurlar, tarixi abidələrimizlə tanış olurlar. O cümlədən Qarabağın dirçəldilməsi naminə görülən işlər və Azərbaycanın gördüyü yenidən qurma işləri ilə də tanış olacaqlar və biz də həmin səfəri izləyirik. İrəliyən buraxılışlarımızda həmin səfərdən geniş reportajı sizə təqdim edəcəyik. Təşəkkür edirik Tahirə xanım.